Noyabrın 2-də Azərbaycan Media Mərkəzində porno nümayişi və ya peşəkar jurnalistika mövzusunda debat keçirilməli idi. Amma debatda oponentlərdən biri olan Liziya telekanalının informasiya şöbəsinin redaktoru Safiq Əbbasovun debatda iştirakdan imtina etməsi nəticəsində tədbir dairə masa ilə əvəzlənib. Təlimi masanın mövzusu Azadlıq qəzetinin redaktoru Azər Əhmədovun şəxsi həyatı haqqında Oktyabrın 25-də telekanalda nümayiş olunmuş paranoyadik video sənədli. Zikirləyə zamanı bildiriləb ki, telekanalın əməkdaşı Əmin Əhmədov bu sujetlə bağlı mətn səsləndirməkdən imtina etdiyi üçün işdən qovulub. Tədbirdə səslənən əsas fikir ondan ibarət olub ki, belə bir sujetin yayımlanması jurnalist etikasının və mövcud qanunvericiliyin açıq-aşkar pozulmasıdır. Tədbirdəki çıxışında media eksperti Zeynal Məmmədli peşə etikası və jurnalistlərin hazırlaması məsələsi üzərində dayanır. Belə bir sujet nümayiş etdirmək və show biznes nümayəndələrinin qeybəsini qırmaq böyük ağıl tələb etmir deyə Zeynal Məmmədli bildirir. Elə jurnalist Kulu məhərrəminin fikrincə isə müstəqilliyinin olmaması jurnalistikanın əsas bədalalarından biridir. O həmçinin telekanalın bu cür hərəkətlərinə görə ictimai qınağın olmadığını da qeyd edib. Qran İnformasiya Agentliyinin direktoru Meyhman Əliyev isə qeyd edib ki, sujet birbaşa seçkilərlə əlaqəlidir. Onun ümumi məişə haqqında qərar hakimiyyətə aiddir. Hüquq şurası Ələsgər Məmmədli isə məsələnin müqəvvi tərəfindən danışdı. <laughs> o qeyd edib ki, telekanal eyni zamanda bir neçə qanunu və konstitusiyanın bir neçə pağtahdəsini pozub. Sənət məəllifləri və telekanal rəhbərliyi məhkəməyə verilə bilər və onlar cinayət məsuliyyəti daşmamzdadır, o qeyd edib. <laughs>